Təqvimdə 1987-ci ildə, 87-ci ilin yayında ilk dəfə Xalq Demokratiyası aksiyası keçirilir. Amerikadan və SSR-dən olan sülh tərəfdarları Leninqraddan Moskvaya qədər yürüş edirlər. 3 həftə davam edən bu yürüş zamanı yol boyunca sakinlər onları gül çiçəklə qarşılayırlar. Müharibə görən yaşlılar isə bu mənzərədən kövrəli bağlayırlar. Sülh marşrutu belə müəyyənləşdirilir. Leninqrad, Novqrad, Kaliningrad, Moskva. Bu yürüş bir il əvvəl Amerikada keçirilən sülh naminə böyük yürüşün davamı idi. Aksiyada hər iki tərəfdən 200-ə yaxın nümayəndə iştirak edir. Onların hamısı müharibə əleyhinə müxtəlif təşkilatların üzvləri, tələbələr, müəllimlər, həkimlər, biznesmenlər, dövlət işçiləridir. Yolüstü müxtəlif şəhərlərdən, kəndlərdən də insanlar yürüşçülərə qoşulur və bəzən onların sayı 4000 nəfərə çatır. Yürüş iştirakçıları hər gün 25 kilometr yol qət edirlər. İlk dəfə keçirilən belə xoşməramlı yürüş bütün iştirakçıların yaddaşında dərin izlər bıraxır. Ayrı-ayrı dünyaların insanları ilk dəfə bu qədər yaxın ünsiyyət qururlar. Bir-birinə ünvanlarını verirlər, məktub yazacaqlarını vəd edirlər. Yürüş Moskvada izdihamlı konsert proqramı ilə başa çatır. ...1987-ci ilin yayında dünya tarixində ilk dəfə olaraq Amerikalı üzgüçü Lynn Cox Bering körfəzindən keçərək Amerikadan SSR-yə qədər üzür. Lynn də əksər Amerikalılar kimi macera həvəskarı idi və uzaq məsafələrə üzməyi sevirdi. Amma SSR-yə səfəri daha maceralı olmuşdu. Dəniz səyahətinə qədər Lynn 9 saat 57 dəqiqəyə Lamanş körfəzini keçərək İngiltərəyə, 16 kilometrlik Kuka körfəzini keçərək Yeni Zelandiyaya qədər üzmüşdü. Sonrakı illərdə öz rekordunu yeniləmişdi. Magellan körfəzini keçərək Çiliyə çatan ilk üzgüçü olmuşdu. Danimarka ilə İsveç arasındakı körfəzi 5 saat 9 dəqiqəyə üzən ilk qadın üzgüçü idi. Amma bu səfərlərin heç birinə icazə almaq, SSR-dən icazə almaq qədər çətin olmamışdı. Dünyaca məşhur üzgüçünün heç bu məşhurluğu da ona kömək eləməmişdi. Lynn icazə almaq üçün Brejnevədə məktub yazmışdı, Çerniyenkaya da, hələ üstəlik Andropovada. SSR-nin Amerikadakı səfirinə də müraciət eləmişdi, öz ölkəsinin SSR-dəki səfirinə də. Cavab ala bilməmişdi. Qarbaçovun gəlişi ilə Lynn-in qəlbində ən böyük arzusunu reallaşdırmaq üçün ümid yaranır. Nəhayət, Sovet İttifaqından icazə verilir. Lynn Bering körfəzinin temperaturu 6 dərəcə olan sularını keçərək 4160 metr məsafəni 12 saat 6 dəqiqəyə üzür və körfəzin Sovet sahilinə qədər gəlib çıxır. Sahildə isə onu isti su vannası və əllərində yun şalla gözləyirdilər. Really get into it because the Russians know about endurance and they know about cold and they really identified with what I've been doing. Bu səfərindən bir il sonra 1988-ci ildə Lynn Baykal gölünün bumbuz sularında 4 saat
18 dəqiqəyə 18 kilometr üzərək adını Guinness'in rekordlar kitabına yazdıracaq. Yenidən qurmanın gətirdiyi yeniliklərdən biri. Ölkənin tarixində ilk dəfə siyasi müxalifət yaranır. Siyasi meydana yeni qəhrəman çıxır, Boris Yeltsin. 1987-ci ildə Komünist Partiyası Mərkəzi Komitəsinin plenumunda bütün partiya rəhbərliyini, xüsusən də Liqaçovun fəaliyyətini sərt tənqil edir. Partiya olimpində ilk qalmaqal yaranır. Bu qalmaqal Yeltsinin öz mövqeyini itirməsi ilə nəticələnir. Həm siyasi büro üzvlüyündən, həm də Moskva şəhər komitə katibliyindən uzaqlaşdırılır. Bütün dünya SSR-dəki prosesləri izləyir. Положение в стране крайне тревожное. Активизировались и консолидируются антиперестроечные силы. Прогрессирует теневая экономика, коррупция, растет преступность, размываются моральные устои общества, углубляется расслоение общества по имущественному признаку, не реализуются принципы социальной справедливости и социального равенства, число бедных растет, падает вера советских людей в реальные результаты перестройки. Plenumdakı çıxışında Yeltsin ölkədə yenidən qurma prosesinin çox ləng getməsindən danışır və bu işdə bütün rəhbərliyi günahlandırır. Qarbaçovun şəxsiyyətinə pərəstiş dövrünün başlandığını deyir və onu siyasi büro üzvlüyündən azad etmələrini xahiş edir. Bundan sonra ciddi tənqidlərə məruz qalan Yeltsin nəticədə səhvini etiraf etməli olur. Təzyiqlər plenumdan sonra da davam edir. Vəzifəsi əlindən alınır. Ürək tutmasından uzun müddət xəstəxanada müalicə alır. Bununla belə plenumdakı çıxışı onun siyasi fəaliyyətində tramplin olur. Elə o vaxtdan da xalq qəhrəmanına çevrilir. Harada olsa insanlar onu əhatə edir, dəstəkləyir. Bu sevginin qarşılığında təzyiqlər səngiyir. Onu tikinti və investisiyalar üzrə SSR-i Dövlət Komitəsi sədrinin müavini vəzifəsinə təyin edirlər. ...1989-cu ildə SSR-i xalq deputatı seçiləcək və bu, Yeltsinin siyasi meydana ikinci zəfər dönüşü olacaq. Qarbaçovun səni siyasətə yaxın buraxmaram deməsinə rəğmən, Yeltsin bu qarşı durmada üstünlüyü ələ alacaq. 1991-ci ildə Rusiya tarixində ilk dəfə keçirilən prezident seçkisində qalib gələcək. Великая Россия поднимается с колен. Мы обязательно превратим ее в процветающее, демократическое, миролюбивое, правовое и суверенное государство. Adı müxtəlif qalmaqallarda hallansa da, ümumilikdə Rusiyanın tarixində islahatçı prezident kimi qalacaq. Həmin ilin avqustunda QKÇP adı ilə tarixdə qalmış qiyamın qarşısını alaraq əvvəlki SSR-ini bərpa etmək cəhdini aradan qaldıracaq. Yeltsin həm də 1994-cü ildə Çeçenistana ordu hissələri yeridilməsinə əmr verərək orada müharibənin başlanmasının səbəbkarı kimi tarixə düşəcək. ...1999-cu ildə istifa verərək Vladimir Putini özünün xələfi kimi ictimaiyyətə təqdim edəcək və siyasətdən bir dəfəli çəkiləcək. ...1987-ci ilin son günü Azərbaycan televiziyasında öz dövrü üçün yeni, fərqli üslubda bir tamaşa təqdim edilir. Mahiyyət və məzmun etibarilə fərqli olan bu tamaşanın adı da qəribədir. Yaşıl eynəkli adam. Ağa! Səni kim göndərir?
Məni yox. Bu kutunu göndəriblər. Mənimlə. Kim göndərib? Bilmirəm. Hardan göndərib? Bilmirəm. Televiziya tamaşası xalq şairi Vaqif Səmədoğlunun Eyni adlı əsəri əsasında hazırlanır. Böyük bir nəslin nümayəndələrinin bir-birindən uzaqlaşması, hətta yadlaşmasından söhbət açılan əsərdə dövrün yavaş-yavaş reallığa çevrilən kosmopolitləşmə problemi yumoristik dillə çatdırılır. Bu nə qalə? Belə qol çəkərlə? Bu nə hərifdir? Ala. Hı? Xalam oğlu. Səhərə var kim hansı hərfi necə yazılı gecəm bu aləmində. Gecəyiz xeyrə qalsın. Xeyrə qəncə. Xuda hafiz. Xoş getdin. Paka, desvidani, obod obod ələ. Rejissor Ramiz Həsənoğlunun hazırladığı televiziya tamaşasında dövrünün ən istedadlı və tanınmış aktyorları bir araya gəlir. Axır ki tapıldınız. Hadi, Seyfuç, mənə deyir səhərlər yuxarı. Seyfuç. Seyyid Peyğəmbər öyla adına deyir səhərlər yuxarı, Seyfulla. Diyan, diyan. Zəhərə? Ələbə zəhərə olmayacaq, kim olacaq? Xalanızı! Tamaşa ekranlara çıxar çıxmaz, qəhrəmanları hamının sevimlisinə çevrilir. Onların dilindən səslənən ifadələr, sözlər, dillər əzbəri olur. Слушай, ты жена? Пока нет. А что? И не женись. Это почему? Я не понял. А, женишься, дети будут? Дети? Думаю, что да. А как дети без отца расти будут? То отчего же без отца? Алла, потому что из-за этой игрушку тебе Баку обязательно убьют. Почему? А твои дети yetim останутся. Yetim? Bu sevgi tamaşaçının ürəyində illərlə pöhrələnəcək, böyüyəcək və nəhayət tamaşanın ikinci, sonra isə üçüncü hissələrinin çəkilməsi ilə nəticələnəcək. Təqvimdə 1988-ci ildir. Bu il Azərbaycanın yeni tarixində ağır dönüş ili olacaq və Qarabağ müharibəsinin başlanğıcını qoyacaq. Ermənistanın əsrlərdən bəri dinməyən iddiaları, böyük torpaq, böyük dövlət sevdası 20-ci əsrdə Azərbaycan torpaqlarını artıq neçənci dəfə qana boyayacaq. Ermənistanda illərdən bəri davam edən anti-Azərbaycan və anti-Türk xətti Qarbaçovun hakimiyyətə gəlişi ilə açıq-aşkar dövlət siyasəti səviyyəsinə qaldırılacaq. Və bu ölkədə yaşayan azərbaycanlılar sıxışdırılmağa, tarixi və mədəniyyət abidələrimiz dağıdılmağa başlayacaq. 1988-ci il fevralın 11-də Dağlıq Qarabağda Konstitusiya quruluşu əleyhinə hərəkətlər başlayır. Hadisələr Ermənistanda və Xankəndində azərbaycanlılara qarşı zorakılıq və hücumlarla müşahidə olunur. Ermənistandan gəlib Xankəndində təbliğat aparan Qarabağ və Krunk təşkilatlarının fəalları Zori Balayan və İqır Muradyan düşmənçilik toxumları səpir, separatçılığı qızışdırırlar. Səhsənci illərin ortalarından etibarən Ermənistanda bir çox müəssisə və kooperativlər yarımriqal şəraitdə odlu silah, partlayıcı maddələr istehsal edərək Dağlıq Qarabağa göndərir. Sovet Ermənistanı rəhbərlərinin himayəsi altında Qarabağdakı qanunsuz silahlı birləşmələri silah və sursatla rabitə vasitələri o cümlədən nəqliyyatla təmin edirlər.
Eyni zamanda Ermənistandakı Azərbaycan kəndlərinə hücumlar edilir. Azərbaycanın sərhəd boyu yaşayış məntəqələri atəşə tutulur. Müdafiəsiz əhali qorxu altında saxlanılır. 1988-ci il fevralın 18-də çıxış edən Mikhail Qorbaçov SSR-də milli münasibətlər məsələsinə baxılmasının vacibliyindən danışır. Qorbaçovun çıxışı erməniləri daha da ruhlandırır. Fevralın 20-sində Dağlıq Qarabağ Muxtar Vilayəti Xalq Deputatları Sovetinin iclası keçirilir. Sovetin tərkibinə daxil olan 140 deputatın 110-u erməni, qalanları isə azərbaycanlıdır. Azərbaycanlı deputatlar iclasa buraxılmır. Vilayətin erməni icması Dağlıq Qarabağın Azərbaycan SSR-dən alınaraq Ermənistan SSR-nin tərkibinə verilməsi ilə bağlı hər iki respublikanın ali sovetlərinə müraciət qəbul edir. Bundan sonra Dağlıq Qarabağda azərbaycanlılara qarşı təziklər artır. Fevralın 21-də SVKPMK Dağlıq Qarabağda hadisələr haqqında qərar qəbul edir. Qərarda vilayətdə yaranmış vəziyyət siyasi cəhətdən ciddi qiymətləndirilir. Bu bölgədə milli ərazi quruluşunun dəyişdirilməsi tələbinin Azərbaycan və Ermənistan zəhmətkeşlərinin maraqlarına zidd olduğu, millətlərarası münasibətlərə ziyan vurduğu qeyd edilir. Vəziyyəti normallaşdırmaq işi Dağlıq Qarabağ Vilayət Partiya Komitəsinə tapşırılır. Mətbuat, radio və televiziyanın imkanlarından istifadə edərək erməni və Azərbaycan xalqı arasında dostluğu təbliğ etmək qərarı alınır. Lakin bu qərarlar yerinə yetirilməmiş Qarabağda ilk qan tökülür. Fevralın 22-sində Xankəndi Ağdam şose yolunun üstündə yerləşən Əsgəran yaxınlığında erməni silahlıları Dağlıq Qarabağ Muxtar Vilayəti Xalq Deputatları Sovetinin ayrılma barədə qərarına qarşı etiraz edən dinc azərbaycanlılara atəş açırlar. Nəticədə Əli və Bəxtiyar adlı iki azərbaycanlı gənc həlak olur. Onlar münaqişənin ilk qurbanları idi. Bu tarixdən Ermənistan Azərbaycan ərazilərini işğal etmək məqsədi ilə hərbi bazalar yaratmaq üçün Dağlıq Qarabağa hərbi birləşmələr böyük miqdarda sursat silah göndərməyə, azərbaycanlı əhaliyə qarşı terror həyata keçirməyə, onları öldürməyə, evlərini yandırmağa və sərhəd kəndləri atəşə tutmağa başlayır. Ermənistan özünün təcavüzkarlığını ört-basdır etmək üçün Azərbaycanın Dağlıq Qarabağ bölgəsində erməni xalqının öz müqəddəratını təyin etməsi, ermənilərin hüquqlarının pozulması, sosial-iqtisadi inkişafının geriliyi barədə mülahizələr irəli sürür. Bu hadisələrin cərəyan etdiyi müddətdə Ermənistandan azərbaycanlıların qovulması kütləvi hal almışdı. Qaçqınlar əsasən Azərbaycanın müxtəlif rayonlarına, xüsusilə də Bakıya və Sumqayıta üst tuturdular. Azərbaycan SSR Dövlət Təhlükəsizlik Komitəsinin sədri Ziya Yusifzadənin Sumqayıt hadisələrindən bir neçə gün sonra Azərbaycan Mərkəzi Komitəsinə göndərdiyi gizli arayışdan bəlli olur ki, həmin ərəfədə Ermənistanın 20 rayonundan təkcə Sumqayıta 18.330 ailə pənah gətirmişdi. Yurt yuvasından qovulan, evsiz eşiksiz qalan, yaşamaq üçün bütün imkanlardan məhrum olan bu insanlar dövlət orqanlarından onların hüquqlarının qorunmasını tələb edirdilər. Onlardan fərqli olaraq, bu zaman Azərbaycanda ermənilər yaşayırdılar və işləyirdilər və bütün bunlar haqlı olaraq insanları hiddətləndirirdi. Ermənistandan gələn qaçqın ailələrin daha çox məskunlaşdığı Sumqayıtda gərginlik partlayış həddinə çatır. Fevralın 26-sı və 28-də Sumqayıtda ixtişaşlar başlanır. Əslində, Ermənistan rəhbərliyinə geniş anti-Azərbaycan kampaniyasına başlamaq və Azərbaycana qarşı öz təcavüzkarlıq siyasətinə bəraət qazandırmaq üçün vasitə kimi lazım olan Sumqayıt hadisələri əvvəlcədən müəyyən erməni qrupları tərəfindən hazırlanmışdı. İstintaq materiallarından aydın olur ki, hücum edənlər artıq qabaqçadan müəyyənləşdirilmiş mənzilləri seçmişdilər.
Sumqayıt şəhərinin əhalisi 1988-ci ildə 258 min nəfər idi və bunun təqribən 18 minini etnik ermənilər təşkil edirdi. Və o zamana qədər şəhərdə milli zəmində heç bir qarşı durma baş verməmişdi. Fevralın 26-sında Sumqayıtın mərkəzi meydanı Dağlıq Qarabağda ermənilər tərəfindən iki gəncin öldürülməsinə etiraz edən nümayişçilərlə dolur. Onların arasında xeyli erməni ekstremistləri və təxribatçı casuslar da var. Məhz onların müdaxiləsi ilə hadisələr yavaş-yavaş istiqamətini dəyişir, idarə olunmaz şəkil alır. İxtişaşlar nəticəsində 32 nəfər həlak olur. Doğrudur, erməni mənbələri ölənlərin 450 nəfər olduğunu yazır. Amma həmin müəlliflər hadisələr zamanı çox azərbaycanlıların erməniləri öz mənzillərində gizlədərək ölümdən xilas etməsi faktına heç toxunmurlardı. Bütün şahid ifadələri Sumqayıt hadisələrinin təşkilatçısının əslən erməni bir neçə dəfə məhkum olunmuş Eduard Qriqoryan olduğunu sübut edir. Hələ Sumqayıt hadisələrinə qədər dediyim kimi Qriqoryan bir neçə dəfə müxtəlif cinayətlərə görə məhkumluq həyatı yaşamışdı. Sumqayıtda talan ediləcək erməni evlərinin siyahısı əvvəlcədən ona bəlli idi. Bunu məhkəməyə şahidlik eləyən insanların dediklərindən də bəlli olur. Yəni onun qurbanlarının hamısı, istisnası olaraq hamısı ermənilər idi. Sumqayıt hadisələrindən bir qədər sonra 1989-cu ildə Azərbaycan SSR Ali Məhkəməsi bu hadisələrin, bu ixtişaşların təşkilatçısı kimi Qriqoryanı 12 il müddətinə azadlıqdan məhrum edir. Elə həmin məhkəmə sonralar heç bir günahı olmadığı aydınlaşacaq azərbaycanlı Əhməd Əhmədova ən ağır cəzanın, ölüm cəzasını layiq görür. Və bu hökum bir neçə ay sonra tələm-tələsik icra edilir. 1988-ci ilin fevral ayında Sumqayıtda etnik zəmində qəsdən törədilən bu ixtişaşlar isə Azərbaycanda məqsədyönlü təxribatların kulminasiyası olacaq.